Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, axşamınız xeyir dəyərli dostlar, gözəl insanlar. Bax, deyirsiniz ki, saçınızı keratin elətdirmək istəyirsiniz. Siz o keratini saça vurmağı bilirsiniz, o nə qədər təhlükəli bir tərkibdir, nə qədər kimya. Təsəvvürünüzə gətir, mən dəfələrlə fikir vermişəm ki, keratin vurulan salonda bu işçilər arasında söz-söhbət düşür. Çünki o qədər kəskin bir qoxulu, acı bir məhluldur ki, onu kiminsə saçına işləyəndə çıxırlar həmin adamın saçını çöldə uqlatqa eləyirlər. Təsəvvürünüzə gətirirsiniz. Çox təhlükəli. Niyə də özümüzü o təhlükəyə ataq, saçımızı şumallaşdırmaqdan ötürü, parlaqlıqlaşdırmaqdan ötürü? Sizə çox gözəl Yapon xanımlarının istifadə etdiyi bir resepti deyirəm. 4 xörək qaşığı təmiz, yəni keyfiyyətli bir düyü götürürsünüz, yuyursunuz, onu tökürsünüz bir qazanın içinə. Bunun üzərinə 2 stəkan su töküb, orta odda, van odda onu qəşəng həlməşik halına düşənə qədər bişirirsiniz. Bişirdikdən sonra onu yaxşı bir əl ələyindən süzün ki, saçınıza yapışmasın. Sonra bir də onları o düyü yapışıqlarını dənləyəcəksiniz saçınızdan. Onu qəşəng süzdükdən sonra kənarda bir xörək qaşığı qarğıdalı nişastası götürürsünüz. Üzərinə yarım stəkan su töküb, qarışdırıb, soyuq su tökəcəksiniz. Qarışdırıb, həmin o məhsulun üzərinə tökürsünüz və başlayırsınız onu ocağın üstündə bir dəfə bir burum qaynayıb, qatlaşana qədər qarışdırmağa. Çox mükəmməl bir reseptdir. Çox mükəmməl bir reseptdir. Hətta siz bunu, əgər dərinizdə qırış varsa, əgər dərinizdə hər hansı bir narahatçılığınız varsa, bunun içinə balaca bir rozetkada ayırıb özünüzə içinə bir çay qaşığı bal da tökə bilərsiniz ilıq halda, bir iki damcı zeytun yağı da töküb qarışdırıb üzünüzə vura bilərsiniz. Çox gözəl təsir eləyəcək üzünüzə. Həmçinin də quru saça vurub bağlayırsınız. İstəsəniz bunun içinə istədiyiniz lavanda və yaxud da hər hansı qənə gərçək yağı töküb qarışdırıb, bir neçə damcı tökürsünüz, qarışdırırsınız və də saçınıza vurursunuz. Saçınızı bir saat saxlayıb, sonra da saçınızı yuyursunuz. Ondan sonra nəinki saçınıza keratin effekti, belə işıqlı effekt, hətta saçınızın saç qıranından tutmuş, saçınızın tezliklə asan uzamasına qədər bu resept kömək eləyəcək. Çox gözəl bir reseptdir. Siz də istifadə edin. Və yaxud da saçı yuduqdan sonra həmin maskadan elə bil ki, saç yumşaldıcı kimi saçınıza vurub bir 5 dəqiqə saxlayıb, sonra qaynar su ilə yaxalayandan sonra baxın görün saçınıza nə gözəl effekt verir. Və yaxud da bura bir yumurtada kənd yumurtası qarışdırıb saçınıza maska kimi bir saat qoysanız, mükəmməl effektini görəcəksiniz. Saç diblərindən tutmuş, saçın uzuna kimi saçınızı canlandıracaq. Bax, bu qədər dostlar. Buyurun, siz də istifadə edin. Çox gözəl bir maskadır, çox gözəl bir üsuldur. O süni keratinlərə, o süni dərmanlara qaçmayın. Çünki saç dəri ilə tənəffüs edərkən birbaşa qaraciyərinizə təsir göstərir. Zaten qaraciyərimizi biz bu saçdakı qidalarla, qablaşdırılmış qida, əlaçsız qaldığımız qidalarla zaten qaraciyərimizi yükləyirik. Hə, bir də o desəniz ki, bəs biz sağlamlığımızı qorumaq üçün təbii qidaları hardan alaq, necə alaq? Baxın, sizə səhifəni göstərirəm. Tovuz Şəmkir səbəti səhifəsindən bu məhsullar sizə ta Tovuzun Dağ kəndindən və Şəmkirin Dağ kəndindən endirilir aşağı, Bakıya göndərilir həftədə bir dəfə sifarişlə. Hələ ki, Bakıda mağaza yoxdur. İnşallah ki, mağaza açılsın, sizi həmin mağazanı da dəvət eləyəcəm, həmin mağazanı da sizə göstərəcəm. İnşallah Allahın köməkliyindən. Baxın, bu səhifədən siz istədiyiniz bütün kənd məhsullarını dağ havasında, bulaq suyunda yetişmiş, maqneziumdan zəngin, xərçəng xəstəliyinin qarşısını alan, maqneziumdan bol, zəngin olan təbii məhsullardan hansını istəsəniz sifariş edə bilərsiniz.
məhsullar. Hə, bir şey də deyim ki, mən belə məhsullar göstərdim. Sonra bəlkə bir 70 nəfər deyim, zəng elədilər ki, biz bir balon camış qatıq istəyirik. Xahiş edirəm, sifariş edəndə düşünün, daşının. Mən büdcəni başa düşürəm, büdcə az ola bilər, amma o qədər insanlar hələ bir balon qatıq sifariş verdi və Bakıda da gözünü aç səhər-səhər, axşam bir saada elə bilirsən ki, axşam hava qaralır, hələ öz işinə qaçır, öz gücünə qaçır. Qatıq gəldi, insan bugün gələb apara bilmədi, sabah apara bilmədi, bu da qatıqdır. Düzdür, camış qatığı gec xarab olur, amma niyə də ki təzəsini yeməyəsiz? Hə, ona görə də insanlar gəlib apara bilmədi deyə, məhz məhsulların sahibi də fikirləşdi ki, məhsullar bir məhsulla yox, 50-100 manat arası sifarişləri qəbul edirlər. Yox, əgər kimsə, tutalım deyir ki, bir çolpa yemək istəyirəm, bir dadına baxım görüm, doğrudan mı Tahirə sənin təriflədiyin kimidir və yaxud da bir kilo dana əti istəyirəm və yaxud da elə bir balon camış qatıq istəyirəm, o zaman 50 manatdan aşağı olan sifarişlər öncədən karta ödəniş edirlər və ondan sonra onların məhsulları göndərilir. Və yaxud da 50-100 manat arası sifariş edən insanlar isə məhsulları ödənişsiz gəlir, ödənişi götürdüyünüz vaxtda edə bilərsiniz. Bax, bu qədər dostlar, deyirdiniz ki, ətraflı məlumat ver, buyurun, bu da sizə ətraflı məlumat. Çox sağ olsun ki, mənim YouTube kanalımın comərt insanları, sağlamlığını qoruyan insanları, nə gözəl insanlar var imiş, yeni il bayramını sağlam qidaları məhz mənim bu göstərdiyim məhsullardan sifariş etdiniz. Çox sağ olun, sizə təşəkkür edirəm. Siz də zəng edib təşəkkür edirdiniz ki, çox gözəl məhsullardır. Var olun, nuş olsun. Allah həmişə ruzunuzu bol etsin ki, siz də təbii sağlam qida asanlıqla alıb yiyə biləsiniz. Sağ olun, salamat qalın, özünüzdən müğayət.